Salam uşaqlar, 8-ci sinifin riyaziyyat dərsinəndən həqiqi ədədlər mövzusunda misalların həllinə baxırıq. Keçən videoda qısaca izahını vermişdim. Bu videoda isə misalların həllinə baxırıq. 1-ci misal deyir ki, ədədləri 2 qrupa ayırın: rasionall və irasional. Rasionall ədədlər bilirik ki, biz m bölünsün n şəklində göstərilə bilən ədədlərə deyilir. Burada m tam ədədlər çoxluğundandır. n isə natural ədədlər çoxluğundan götürülmədir. Yəni 5i biz rasionall ədəd şəklində yaza bilərik. Yəni, 2,3 yenə yaza bilər 23/10. -1/3 bütün kəsr ədədlər də bizdə rasionall ədəd şəklində yazıla bilir. √2 elə bir ədəd tapa bilmirik ki, onun kvadratı yüksəkliyi də 2-ni versin. Bu bizə daxil deyil irasional ədədlər çoxluğuna. 0-ı rasionall ədəd şəklində yaza bilərik. Üzə sonsuz sayı da yaza bilərik. Pi irasional ədəddir. 4 tam dövrdə 2 4 tam 9 da 2 yazırıq. Rasional ədəd şəklində gətirmək üçün 9 da 38, yəni 9-u 4-ə vurub üzərinə 2-ni gəldik. Eyni ilə də mənfi 2 tam 3/4-də 4-dür. Yəni yazırıq mənfi 2 tam dövrdə tək rəqamlardan dövrlərin sayı, ədədin sayı 1 olduğundan 19 tamla dövrə qədərki ədədlərin sayı 1 olduğundan 10. 34-dən də 3-ü çıxıb yazırıq. Mənfi 2 tam 30.90-da 30. Bunu da biz düzgün oxmanın kəsr şəklində yazsaq, 180-in üzərinə 31 gəldiyi də 200 - 211. Deməli, verilən bu ədəddə bizə rasionall ədəd verir. Kök altda 3 irrasional ədədlər çoxluğuna daxildir. Yəni kök çıxmayan bir ədəddir. Yəni elə bir ədəd tapa bilmərik ki, həmin ədədi kvadratə yüksəltdikdə məsələn bunu belə yazsaq bir aynın o kvadratı 3-ə bərabər olsun. Elə bir ədədimiz yoxdur. Dəqiq ədədimiz yoxdur. Yəni təqribi qiymətimiz var. Kök altda 1.21-dən 1.1 - yəni rasionallıqdadır. Kök altında 9 da 4-dən 3 tə 2 kök alınır. Kök altında 5 daxilidir irasional ədədlə çoqluğu. Kök altında 144-də 12 çıxdığından kök alındığında, yəni 12-nin kvadratı 144-ü verir. Ona görə bu da rasionallıqdadır. İndi axırıncı ədədimizə baxırıq. Görürük ki, burada 2 ilə 2 2-nin arasında 1 1 var. 2 2-nin arasında 2 2 2 1 var. 2 dənə 2-nin arasında uca birlərin sayı 1 vahid artdı. Bu qayda ilə gedir. Yəni burada təkrarlanan dövr olmadığından biz bunu yığcam şəkildə yaza bilmədiyimizdən, Məs məsələn baxın 0 2 18 18 18 və s. Biz bunu bu şəkildə yığıb yaza bilmirik. Yəni təkraralan dövr olmadığından buna da biz irrasional ədəd deyirik. 2 nömrəlimizə aşağıdakı nədən arasında irrasional ədədi seçin. Baxın, kök altı 64-dən kök çıxır. Bu rasionaldır. Bu rasionaldır. Kök altı 16 rasionaldır. 11 22-də 7. 22 2 vur 11-in bölənləridir. Yəni bunu da düz və onlu kəsir şəklində göstərmək olur. Bu da rasionaldır, bu irasionaldır, bu rasionaldır. Kök altında 27-dən baxın kök altında 12-ni bu şəkildə yaza bilərik. Kök altında 4 * 3 = 4-dən 2 çıxır kök altında 3. Artıq biz kök altında 3-ün irasional olduğunu növbəti mövzumuzda izah etmişdik. Budakı kök altında 27-ni yazırıq. Bunu da yaza bilərik. 9 vurulsun 3. 9-dan 3 çıxır kök altında 3. Yenə də kök altında 3 irrasional ədəddir. 3-ə vurduqda yenə də irrasional ədəd verir. Pi ədədi irrasional ədəddir. Kök altında 11-dən 121-dən 11, 121 11 çıxdığına rasionall ədəddir. Üçüncü məsələyə baxırıq. Doğrudurmu? Mənfi kök Başlıqla -7 tam ədədlərlər çoxluğuna götürülmüşdür. -7 daxil deyil Q yazılmışdır. Q ədədler çoxluğu rasionallər çoxluğudur. Amma -7 tam ədədlərlər çoxluğu olduğundan rasionallərin içərisinə götürmə ədəddir. Deməli bu fikir doğru deyil, daxildir olmalıdır. -7 daxildir Rə Əl er, həqiqi ədədlər çoxluğudur. Baxın, həqiqi ədədlər çoxluğudur. Həqiqədlərin içərisində həm rasionallardır, adədlər, rasionalların daxilində tam ədədlər, tam ədədlərin də daxilində natural ədədlər yerləşir. Həqiqi ədədlər rasionall və irrasional ədədlərin daxilində, deməli irrasional və həqiqi ədədlər, daha doğrusu rasionall və irrasional ədədlərin həqiqi ədədlərin içərisindən götürülmə ədədlərdir. Keçidlik E variantda -5/3 daxilində Z yazılıb. Bu mümkün olan bir fikir deyil. Çünki biz tam ədədlərin tərifini verdikdə deyirik ki, natural ədədlər və onların əksi 0 ilə birlikdə. Natural ədədlərdə 5/3 kəsri yoxdur ki, onun tərsi də -5/3 kəsri olsun. Deməli bu rational ədədlər çoxluğuna aidddir. Tam ədədlər çoxluğuna götürülmə ədədi deyil. Bu fikir doğru deyil. Daxil olmayan iş daxil deyil işarəsi yazılmalıdır. Məbli 5/3 daxildir. Kök altda 8 daxil deyil q yazılıb. Çox doğru yazılmışdır. Q ədədlər çoxluğu rasionallar çoxluğudur. Kök altda 8 isə irrasional ədədlər çoxluğu. Deməli bu doğru yazılmışdır. Kök altda 8 yazılıb r er. Yəni həqiqət ədədlər çoxluğuna baxın. $\sqrt{8}$ irrasional ədədlər çoxluğuna aidd. İrrasional ədədlər də özü həqiqət ədədlərinin içərisində yerləşən ədədlərdir. Deməli bu fikir doğru yazılmışdır. Keçirik 4-cü misala. Uzunluğu 25 metr olan lent nsayda bərabər hissələrə kəsildi. Hissələrin uzunluqları irrasional ola bilərmi? Bağım uzunluqdan söhbət gedirsə, 25-i n-ə böldükdə burada n hökmən natural ədədler çoxluğundan götürülməli ədədler olmalıdır. Yəni 25-i istənilən natural ədədə böldükdə dövri onluq kəsr alınma bilər, lakin irrasional ədəd alınma bilməz. 5. Elə n natural qiymətləri göstərin ki, baxın Kök altında 3m + 1 ifadəsinin qiyməti A variantı natural ədəd olsun. B variantı irrasional ədəd olsun. Bunun üçün biz n-ə qiymətlər veririk. 1-dən başlayırıq. m = 1 qiymətini veririk. 3 * 1 / 1 = 1 + 4, 4-dən kök çıxır 2. Bu halda natural ədədlərin A variantına aiddir. n = 2 verdikdə 3 * 2 üstünə gəl 1 kök altda 7 edir. Kök altda 7dən yani tam kök çıxmadığımdan, yəni təqribi qiymət çıxdığımdan bu irrasional ədəddir. B variantına aiddir. n = 3 veririk. 3 * 3 üzərinə gəl 1 kök altda 10 on edir. 10 da irrasional ədəddir. Yəni elə bir ədəd tapa bilmirik ki, onun tam kvadratı ona, ona bərabər olsun. n bərabərdir 4 veririk. 3 * 4, 4 + 1 bu edir 12 13 13 də irrasional ədəddir. n bərabər 5 verdikdə 3 * 5 üzərinə 1 gəlirik 16. 16-dan da kök çıxır 4. Bu da natural ədəddir. Deməli 5 verdikdə və 1 verdikdə natural ədəd olur. 2, 3, 4 verdikdə isə irrasional ədəd olur. Bu sayı davam edə bilərsiniz. 6-cı misalda 2 və 2.1 ədədləri arasında yerləşən 4 həqiqi ədəd yazın. 6-cı. 2 ədədini mən bu şəkildə yaza bilərəm. Yəni vergildən sonra istənilən sayda sıfırlar yazmaq olar. Bu ədədin heç bir dəyişiklik etmir. 2 10dusa 1 isə 1 10 yazıram. İndi bu ədədlərin arasına düşən 4 həqiqi ədəd yazın. Bunu yaza bilərəm. 0 tam 0da 1. 0 tam 2. 2 tam Baş üstün. 2 tam 1/1, 2 tam 1/2, 2 tam 1/3, 2 tam 1/4-a 10-a qədər bu ədədləri sayını artıra bilərik. B variantında isə 4-də 1-lə 3-də 1 arasında yerləşən bir neçə həqiqi ədəd yazın. Bunu yazmaq üçün uşaqlar, bunu biz eyni məxrəcə gətirsək, yəni bunu 3-ə vururuq. Bunu da 4-ə vururuq. Alınır burda 12-də 3, 12-də 4. Bu halda biz həqiqi ədədləri müəyyən edə bilmirik. Bunun üçün bir dəfə də 2-yə vururuq, zəhmət olmasa. 24-də 6, 24-də 8. Artıq bu aralığa düşür 24-də 7. İndi bunu biz onluq kəsrindən yerinə yetirəcəyik. 4də 1, 3də 1. 1-i bölürük 4-ə. 0-dan 0-dan 125. Birdən də, -də. sıfır <coughs> atırıq yanına. 1-i bölürük 3-ə. Yəni 0-dan 1000-də 333. Üç rəqəm götürürük. İndi bu aralığa düşən ədədləri biz onluq kəsrindən də yaza bilər. Burada kəsr ilə, adi kəsr ilə yaz. İndi burada biz onluq kəsrindən yazırıq. 251 1000-də 251. 0.252 0.253 0-dan 1000-də 332-yə kimi bu rəqəmlərin sayını yaza bilərik. Kalkulyatorun köməyi ilə təqribi qiymətlərini tapın. Bunu özünüz kalkulyatorun köməyi ilə tapa bilərsiniz. Əvvəzə kök işarəsini basırsınız. Sonra rəqəmi yazırsınız. Sonra da bərabərliyi basırsınız. Kalkulyatorun köməyi ilə tapırsınız.

B üçündə 1,7 yazırıq. Yəni 1,71 çıxır. 1,7 yazırıq. Bunu mən bir variant üçün, yəni 0,1 üçün həll edəcəyəm. Qalan variantları özünüz baxarsınız. İndi bunu topladıqda A+B cəmindən 2,6-nın üzərinə 1,7 gəlirik. 4.3 çıxdıqda isə 2.6-dan 1.7-ni çıxırıq. 0.9. İndi biz bunu ıı, onda 1 yüzdə birlər üçün yazsaq 66, bənizə 1.71 yazırıq. Yenə a+b-ni topladıqda 266-nı topladıqda 171-lə deməli 7 3 437. Çıxdıqda isə 266-dan 171-i çıxdıqda 0-dan 95 qiymətini aldık. Mində birlər üçün özünüz hesablaya bilərsiniz. Yəni kök altında 3-ün təqribi qiymətini yazsaq, kök altında 3-ün təqribi qiymətini yazsaq, kalkulyatordan götürüb hesablamaq olar. Radius 2.5 sm olan çevrənin uzunluğunun təqribi qiymətini tapın. Adadını yüzdə 1-lərə qədər yuvarlaqlaşdırın. Deməli radius 2.5-dir. 9-cu. Radiusu 2.5-dir. Çevrənin uzunluğunu tapırıq. L bərabərdir er 2πr düsturu ilə tapılır çevrənin uzunluğu. π-nin qiymətini bizə verib. Deyir ki, yüzdə 1-lərə qədər. Baxın 0.1, yüzdə 1. Yüzdə 1-in altından xətt çəkdikdə görürük ki, ondan sonra 4'dan küçük olduğundan bura 0 yazdı. Yani yazılır bunu. Kıymeti 3'dan yüzde 14. Şimdi 2, 2 vurulsun. 2 tam 10'da 5 vurulsun. 3'dan yüzde 14 kıymetini hesablayırız. Bu 5'dir. 5'e vurduk da 15 tam, 10.7 qiymətini alırıq. Deməli çevrənin uzunluğu pi bərabər 3.14. Radius 2.5 olduqda 15.7 qiymətinə bərabər olur. Hər bir təklifin qarşısında doğru və ya yanlış olduğunu yazın. Yanlışdırsa bir nümunə gətirməklə əsaslandırın. Hər bir natural ədəd tam ədəddir. Bu doğrudur. Yəni natural ədədlər tam ədədlərin daxilində götürülür. Hər bir rasionall ədəd həm də həqiqi ədəddir. Doğrudur. Yəni həm kəsr ədədlər, həm onluq kəsrlər, həm adi kəsrlər. Hamısı natural ədədlər, tam ədədlər hamısı nəyin içərisində yerləşir? Həqiqi ədədlərə daxildir. 7-nin bütün bölünənləri tək ədədlərdir. 7-nin neçə böləni vardır? Bölünəni vardır. 7-nin bütün bölünenləri dedikdə, 7-nin bölünənləri 7-dir, 14-dür, yəni 7 bu ədədləri bölür. Bu ədədlər 7-yə bölünür. 28-dir. Tək ədədlər dir fikri doğru deyil. Yəni burada tək də var, cüt də var. Bütün mənfi ədədlər tam ədədlərdir. Bütün mənfi ədədlər dedikdə, mənfi kəsr ədədlər də var. Məsələn, baxın, adi kəsrimiz də var 5/3 onluq kəsrimiz də var. Bunlar hamısı tam ədədlərə aid deildir. 11. A rasionaldır, B isə irasional ədəddir. A ilə B-ni topladıqda, çıxdıqda, vurduqda, böldükdə qiyməti rasionall, yoxsa irasional olacaq? Fikrin nümunələrlə göstərin. İki hala baxın. A fərqlidir sıfırdan və A bərabərdir sıfır halına baxmaq lazımdır. Bunundan ötəri biz eyni ədədlər götürürük. 1-ci a fərqli sıfır halına baxırıq. A rasionaldır, yəni a = d hər hansı bir ədəd götürürəm. Məsələn 5 götürürəm. B isə götürürəm kök altda 2. İndi 1-ci variantda a ilə b-ni toplayıram. 5 ilə kök altda 2-ni toplasaq yenə də alınan ədədimiz nə verəcəkdir? irrasional. Irrasional adət verir. Çıxdıqda da 5-dən yenə kök altında 2-ni çıxdıqda yenə də nəyi verir? İrrasional ədəd verir. Çünki 2-dən kök alınmadığına görə bu irrasional ədəd sayılır. Vurduqda da yenə də irrasional ədəd alınır. Yəni bu da yenə irrasional cavabı irrasional ədəd alınacaqdır. Yenə 5-i də böldükdə kök altında 2-yə yenə də irrasional ədəd alınır. İndi diqqət yetirək a = 0 olan halına. a = 0 olduqda Artıq burada a + b-dən yenə b-ni götürürük. kök altında 2 götürürük. 0-ın üzərinə kök altında 2 gəldikdə bu deyir irrasional ədəd. A minus B'ye bakırıq. 0'dan kök altı 2'ni çıxdıq da yenə bu neydi? İrasyonal adadı verir. İndi vurmaya bakırıq. A vurulsun B'ye. Yəni 0 vur kök altı 2 0'ı verir. Bu rasyonal adadı. A bölünsün B'ni verir. Yəni 0 bölünsün kök altı 2 0'a beraber olduğundan bu da bizə verir. Rasyonal adadı verir. Keçirik 12 nömrə praktiki məşqə. Tərəfi vahid parça olan kvadrat və onun diaqonalını çəkin. Hazırdır. Şəklimiz hazırdır. Vaxtınız az kəssin deyə burdan istifadə edəcək. Sonra kvadratın diaqonalı üzərində yeni kvadrat qurun. Baxın. Yeni kvadrat nə oldu? Quruldu. Qurduq. Bu kvadratın sahəsini vahid kvadratın sahəsindən 2 dəfə böyük olduğuna baxın. Baxın, əgər biz bunu vahid kvadrat götürürüksə 1 götürürüksə, baxın bu tərəfi 1 götürürük. Qoçaqdır çəkin. Bu bizim çətdiyimiz birinci balaca kvadratımızdır, yəni kiçik kvadratımızdır. Tərəfi 1dirsə, bunun diaqonalı digərinin tərəfi çəkir. Yani ki başa düştünüz. Şimdi bu bir ise bu bir dirse diagonalı olacak. Birin kvadratı plus birin kvadratı yani ne verir bize? Kök altta ikini verir. Şimdi bu kök altta dir. Demeli birinci kvadratımızın sahası birin kvadratı yani biri verir. İkinci de ise kök altda 2-nin kvadratı artıq bunun tərəfini biz taparıl kök altda 2. Yəni diaqonalı kiçik deməli kvadratın diaqonalı böyük kvadratın tərəfinə bərabərdir. Bu da verir bizə 2. Biz burada kvadratın vahid kvadratın sahəsi ilə 2 dəfə böyük olduğunu necəlik tapdıq. Yəni S2 = 2 dəna S1-ə. Yəni biri vursa 2-yə S2-nin qiymətini alırıq. Yeni kvadratın tərəfinin kök altında 2-yə uyğun gəldiyini göstərin. Artıq biz bunu nə nədik? Hələ də yeni kvadratın sahəsinin kök altında 2 olduğunu da nə nədik? Göstərəm, bildik. Budadır uşaqlar, sağ olun.